Edebiyatı 4. Sınıf Mentik Beyin Gimnastikası kitabı Sayfa 33 Sual 10 Bu sualımız qruplaşdırma bölməsinə aiddir. Biz görürük ki, burada müvafiq şəkillər verilmişdir və biz hər bir şəklə müəyyən bir əməl kimi baxmalıyıq. Və verilmiş əməlimizi sonda bərabərliyin sağ tərəfinə bərabərləşdirməliyik. Əgər biz birinci şəklimizə toplama əməli kimi baxsaq, 2, üstə gəl 6 bizim toplananlarımız olacaqdır və cəm 8-ə bərabər olar. Daha sonra aldığımız bu cəmdən digər ədədi çıxsaq, yəni ikinci şəklimizə çıxma əməli kimi baxsaq, 8 çıx 3 bərabərdir 5-ə. Bərabərliyimiz doğru olar. Deməli, biz ilk şəklimizə toplama əməli kimi baxdıq, 2 ədədimizi topladıq, alınan cəmdən digər ədədimizi çıxdıq. Eyni qaydanı digər sətirlərə də tətbiq edək. 4, üstə gəl 8, bərabərdir 12. 12 çıx, 12 çıx 6, bərabərdir 6. İkinci sətrimizdəki bərabərliyi də doğru oldu. Eyni qaydayla 8 üstə gəl 1, bərabərdir 9 və 9 çıx 7, bərabərdir 2. Bu bərabərliyimiz də özünü doğrultdu. Daha sonra yenə də 4-cü sətrimizə bu qaydanı tətbiq edərək biz sualı tapmalıyıq. 7 üstə gəl 4 bərabərdir 11 və aldığımız cəmdən, yəni 11-dən 7-ni çıxırıq, bərabərdir 4. Sualın yerində 4 ədədi yazılmalıdır. Doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.